Salam əzizə hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 57-dəki kvadrat tənliklərin qrafik üsulu ilə həllini öyrənəcəyik. Dərsə başlamazdan əvvəl sizlərdən ricam odur ki, videolarımızın davamlı olması üçün kanalımıza abunə olmağı, like etməyi və paylaşmağı unutmayın. İndi isə dərsimizə başlayaq. Səhifə 57 deməli. Tutaq ki, bizə x kvadratı üstə əgər p, x üstə əgər q bərabərdir 0 şəklində funksiya verilib. X kvadratı üstə əgər p, x üstə əgər q bərabərdir 0. Bu kvadrat tənliyi qrafik üsulu həll etmək üçün bunu iki yerə parçalayaq. X kvadratı bərabərdir p, x digər tərəfə keçəndə mənfi p, x q digər tərəfə keçəndə mənfi q. Və iki dənə funksiya almış oluruq. Bir almış oluruq y bərabərdir x kvadratını. Bir də y bərabərdir mənfi px minus q şəklində. Tutaq ki, bizə bu şəkildə verilibdir. Y kvadratı üstə belə yazaq. X kvadratı üstə əgər 2x çıxılsın 3 bərabərdir 0. Buradan yazırıq x kvadratı bərabərdir 2x digər tərəfə keçəndə mənfi 2x, 3 digər tərəfə keçəndə müsbət 3. Deməli, iki funksiya alırıq. Y bərabərdir x kvadratı, bir də y bərabərdir mənfi 2x, üstə gəl 3. Əgər biz bunların qrafiklərini qursaq, buna deməli nöqtələr, deməli paraboladır bu x kvadratı funksiyası. Buna bu şəkildə biz qiymətlər verə bilərik. Burada verək qiymətlərini. Deməli, y bərabərdir x kvadratıdırsa, bu x-ın qiymətləri, bu x-a 1 verəndə, müsbət 1, mənfi 1 verəndə, 0-dan başlayaq, 0 verəndə, x-a 0 verəndə, 0-ın kvadratı 0, 1 və yaxud mənfi 1 verdikdə, eləyir y 1, 2 və yaxud mənfi 2 verdikdə, y eləyir 4. Bunu burada qrafikini qursaq bu şəkildə. Deməli, 0 verəndə 0, 1 və mənfi 1 verəndə 1, bu mənfi 1, 1, bu da 1, 1, bu nöqtələr. Müsbət 2, mənfi 2 verdikdə 4, mənfi 2 verdikdə 4, 1, 2, 3, 4 bu şəkildə. Müsbət 2 də verdikdə yenə 4. Və bunun qrafikini qururuq. Bu şəkildə digəri y bərabərdir mənfi 2x üstə gəl 3. Burada bunun yenə sxemini quraq. Bura x-ın qiymətləri, bu ilə y-in qiyməti. X-a versək 0, 0 verəndə mənfi 2-ni 0-a vuranda 0, onun üstünə 3 gələndə 3. Verək x-a 1, 1 verəndə mənfi 2, mənfi 2 ilə 3, 1. İkinci düz xətti, düz xəttdə quraq 0, 3, 0, 3 nöqtəsi bura düşür. 1, 1 nöqtəsi, 1, 1 nöqtəsi də düşür bura. Deməli, bu şəkildə bura 3, bura 4-dür, deməli, burada 3. Deməli, bu şəkildə 1, 1 nöqtəsi və keçəcək 3 nöqtəsindən düz xətti bunu uzadaq belə. Bu düz xətti çəksək və bunların kəsişmə nöqtəsi bu funksiyanın qrafikinin həlli olacaq. Deməli, burada kəsişəcək, bunu baxsaq görəcəyik, bir mənfi 3-də kəsişir. X-ın qiymətləri mənfi 3-də, mənfi 3-də və 1-1 nöqtəsində, bir də 1-1 nöqtəsində bu funksiyaların qrafiklərinin kəsmə nöqtələri. Deməli, tənliyimizin həll olacaq mənfi 3 və 1 qrafik üsulla həll edəndə bu şəkildə həllini tapasıyıq. Məsəl üçün, ola bilər qrafiklər bu şəkildə bizə funksiya verilsin, qrafik ikinci üsul bu şəkildə olsun. Biz parabolanı və düz xəttin qrafikini qurarıq. Biri olar x kvadratı parabola. Düz xəttin də qrafiki bu şəkildə ola bilər, toxuna bilər. Bu zaman bunların bir kökü olacaq bu tənliyin. X-ın qiyməti tutaq ki, bu 2-dirsə,
bu qiymət, x-in aldığı qiymət bu tənliyin köküdür. Və yaxud üçüncü ola bilər ki, qrafiklər kəsişməz. Parabollar bu şəkildə. Biz düz xətti də quranda düz xət keçə bilər məsəl üçün ayrılıqda. Buralar burada kəsişmirsə bu tənliklərin bu funksiyanın qrafik həllini etməklə tapırıq ki, bu kvadratik tənliyin həlli yoxdur. Yəni bunların kəşfi nöqtəsi yoxdur. İndi tapşırıqlar üzərində keçək baxaq bu mövzuya. Baxaq bir öyrənmə tapşırıqları. Tənliyin həqiqi kökünün olmadığını qrafik üsulla araşdırın. Tənliyin həqiqi kökləri varsa onların dəqiq və ya təqribi qiymətlərini tapın. Nəyə görə bura təqribi qiymət deyil? Qrafik üsulla həll eləyəndə qrafik yolla tam dəqiq olmayanda qiymət tapıla bilər. Yəni həqiqi qiymətə yaxın qiymət, təqribi qiymət tapıla bilər. A bəndi. X kvadratı bərabərdir 6 çıxılsın X. Bu şəkildə deyək. Bir Y bərabərdir X kvadratı. Bir də Y bərabərdir 6 çıxılsın X. Bunların hərəsini götürürük. Bunun qrafiki paraboladır. Bu X-in qiyməti bu Y 0 verəndə 0-ın kvadratı 0. Müsbət və yaxud mənfi 1 verdikdə kvadratı 1. 2 və yaxud mənfi 2 verdikdə kvadratı 4. Burada X və Y tapaq. X və Y. X-a verək məsəl üçün 2 verəndə, X-a 2 verəndə 6 çıxılsın 2, Y 4. X-a 4 verdikdə 6-dan 4 çıxanda 2. Və bunun qrafik həll eləyək. Parabolanı quraq. 0 nöqtəsi bu. 1 verdikdə 1, mənfi 1 verdikdə 1 və yaxud mənfi 2 verdikdə 4 bu nöqtə, müsbət 2 verdikdə yenə 4. Parabolanı bu şəkildə qura bilərik. İndi düz xətti quraq. X-a 2 verəndə Y 4. X-a 2 verəndə Y 4. X-a 2 verəndə. Burada da 2 verəndə 4 aldı. Burada da 2 verəndə 4 aldı. Bax, bir nöqtə bu. Düz xətt. Düz xətt üçün 2 nöqtə kifayət. 2, 4. 4 verəndə 2. X-a 4 nöqtəsi verək. Deməli, 1, 2, 3, bu da 4. 2 nöqtəsi də bu. Deməli, bu 2 nöqtədən keçir. Düz xətt. Deməli, bu düz xətt oldu. Y bərabərdir 6 çıxılsın X. Bu da Y bərabərdir X kvadratı. Deməli, bunların bir kəsmə nöqtəsi oldu. 2 nöqtəsi. Tənliyin bir kökü X bərabərdir 2. Bir də burada biz baxsaq qrafik üsulla müəyyən qədər dəqiq qursaq, görəcəyik ki, kökü mənfi 3-dür. Baxın, buradan düşəndə X bərabərdir 2, X bərabərdir mənfi 3. 2 və mənfi 3 bu şəkildə. Keçək nömrə 1-in B bəndinə dəyərli şagirdlər verilib. Bizə X kvadrata çıxılsın 4X üstə gəl 4 bərabərdir 0. Burada yazaq X kvadratı bərabərdir. Mənfi 4X digər tərəfə keçəndə müsbət 4X çıxılsın burada 4. 2 funksiya alırıq. Y bərabərdir X kvadratı. Bir də Y bərabərdir 4X çıxılsın 4. Bunların hər ikisinə yenə qiymətlər veririk. X, Y. X-a 0 verəndə Y 0. X-a müsbət mənfi 1 verəndə kvadratı müsbət 1. Müsbət mənfi 2 verəndə müsbət 4. Burada X-a və Y-ə qiymətlər verək. X-a bu funksiya xətti funksiya olduğu üçün 2 qiymət versək bəsdir. 1 versək X-a 4 vur 1, 4. 4-dən 4 çıxanda 0. 2 versək, 4 vur 2, 8, 8-dən 4 çıxanda 4. İndi burada qrafikimizi quraq. Deməli,
sıfır noktasından keçir. 1, 1, bir de mənfi 1, 1. Mənfi 1, 1. Bu nöqtə, 1, 1 nöqtəsi bu nöqtə. 2, 4. 2 verəndə 1, 2, 3, 4. Mənfi 2 verəndə doğrusu. Müsbət 2 verəndə yenə 4. Buradan bu qrafiki qururuq. Və digəri, x 2 nöqtə vermişik. 1 və 0. 1 verəndə x, y, 0. Bu nöqtə. 1 verəndə y, 0. 2 verəndə x, y, 4. X, 2 verəndə y, 4. 2 verəndə 4. Bu nöqtə. Deməli, bu 2 nöqtədən keçiririk qrafiki. Düz xətti. Bunların kəşfə nöqtəsi olur. X oldu 2. Deməli, bu kvadratik funksiyanın bir həlli var. X bərabərdir 2. X bərabərdir 2 oldu bunun həlli. Bir nöqtədə kəsişirlər. Toxunur daha doğrusu. X bərabərdir 2. Keçək C bəndinə dəyərli şagirdlər. X kvadratı çıxsız. X üstə gəl 4 bərabərdir 0. X kvadratı bərabərdir. X digətirə və keçəndə müsbət X, 4 digətirə və keçəndə mənfi 4. Y bərabərdir. X kvadratı. Y bərabərdir. X çıxılsın 4. Bunun qiymətləri məlumdur. Bunu iki qiymət verək bu funksiyaya. Bu X, bu da Y. X-a versək 1, X olacaq. Y olacaq. 1-dən 4 çıxanda mənfi 3. 4 versək 4-dən 4 çıxanda 0. Deməli, burada koordinat oxlarını çəkək. Parabolamız belədir. 0 nöqtəsi, 1, 1 nöqtəsi, mənfi 1, mənfi 1, 1 nöqtəsi, 1, 1 nöqtəsi. Bir də mənfi 2 verəndə 4. 1, 2, 3, 4 bu şəkildə. Burada 2 verəndə yenə 4. Çünki bura 2 verəndə 2-nin kvadratı 4, 1 verəndə 1-in kvadratı 1. Bu parabolamız. Əvvəldə bu sxemi qurmuşduq. Digəri, xətti funksiyamız. 1 verəndə mənfi 3. 1 verəndə x-ımız mənfi, y-imiz mənfi 3. 1 verəndə mənfi 1, mənfi 2, mənfi 3. Bu nöqtə 4 verəndə 0. 4 verəndə 1. 1, 2, 3, bu da 4 verəndə 0, bu nöqtə. Deməli, bu şəkildədir. Deməli, bu düz xətlə parabola kəsişmədiyi üçün bu kvadratik tənliyin həlli yoxdur. Boşluq, həlli boşluq. Keçək D bəndinə dəyərli şagirdlər. D bəndi. X kvadratı çıxılsın, 2X üstə çıxılsın. 6 bərabərdir 0. Burada x kvadratı bərabərdir. Mənfi 2x digər tərəfə keçdi. Müsbət 2x üstə gəl 6. Burada y bərabərdir. X kvadratı. Y bərabərdir. 2x üstə gəl 6. Burada bu məlumdur. X, y 0 verəndə 0. Müsbət mənfi 1 verəndə 1. Müsbət mənfi 2 verəndə y 4. Burada 2 nöqtə bəsdir buna. X, Y. X-a deməli verək mənfi 1 verəndə mənfi 2 eləyir. O eləyir Y 4. Versə əgər mənfi 3. Mənfi 3 ilə 6, 0. Burada koordinat oxunu çəkək. Deməli bunu quraq 0, 0 nöqtəsi mənfi 1 verəndə 1. Bu nöqtə 1 verəndə 1, mənfi 2 verəndə 1, 2, 3, 4. 2 verəndə yenə 4. Bu parabolamız. Digəri, mənfi 1 verəndə 4. X-a mənfi 1 verəndə Y 4. Bu nöqtə. Bunu göylə qeyd edirik. 2 nöqtədən keç. Mənfi 3 verəndə 0. Mənfi 3 verəndə bir nöqtəsi də olur bura. Mənfi 3 verəndə
Mənfi 2, mənfi 3. Bir nokta. Mənfi 3 verəndə 0. Bu nokta. Baxın, buradan keçir grafik. Bu şəkildə. Bunu uzatsaq. Bunun kəşfə nöqtəsi. Baxacaq, bu buradan gəlir. Bu nöqtə. Mənfi 1,7. Bura düşür. Mənfi 1 ilə mənfi 2 arası. X bərabərdir. Mənfi 1,7. Buradakı nöqtə. Mənfi 1, mənfi 2, müsbət 2, müsbət 3. Bura düşür. Təqribən 3, onda 7. 3'dən sonra bir də x bərabərdir. 3, onda 7. 3 ilə 4 arasında. 3, burada 4. 3, onda 7 təqribən. Buna görə qrafik üsuluna bəzən dəqiq qiymət yox, təqribi qiymət tapılır. Mənfi 1, onda 7. 3, onda 7 oldu. Bu kvadratik tənliyin həlli funksiya qrafik üsuluna. Keçək nömrə 2-yə dəyərli şagirdlər. Tənliyi qrafik üsulla həll edin. A bəndi. X kvadratı çıxılsın. 2X bərabərdir 0. X kvadratı bərabərdir 3X. 2 funksiya. Y bərabərdir X kvadratı. Y bərabərdir 3X. Bunun nöqtələri məlum. 3x 2 nöqtə verək. 2 xətti funksiyadır. 0 verəndə x-a y-də 0. Bu x, bu y. X-a 0 verəndə y 0, x-a 1 verəndə y 1 3-ə vuranda 3. Burada quraq. Deməli, burada da, bu funksiyada da x-a 0 verəndə 0 alınır. Burada da 0 verəndə 0 alınır. Hər ikini ödəyir. Bir kökümü 0-dır deməli. Əvvəlcədən bildik. Deməli, 0 verəndə 0 bu funksiya. 1, mənfi 1 verəndə 1. 1 verəndə 1. Mənfi 2 verəndə 4. 1, 2, 3, 4. Bu funksiyanı quraq. 0 verəndə 0, 1-i bu. 1 verəndə 3. 1 verəndə 3. 1, 1, 2, 3 də bura düşür. Bu şəkildə birləşdirsək, deməli, bir nöqtə 0, x bərabərdir 0, digər nöqtə burası 2, buradan da düşsək, bura düşəcək 3, kəsişmə nöqtəsi. 3, deməli, x 2 bərabərdir 3, 0 və 3 nöqtəsi. 3 və kəsişmə nöqtələri və 0. Keçək B bəndinə dəyərli şagirdlər nömrə 2-nin. X kvadratı çıxılsın 2 bərabərdir 0. Y deməli belə olur. X kvadratı bərabərdir 2. 2 funksiyanı quruq. Y bərabərdir X kvadratı. Bir də Y bərabərdir 2-ni. Bunu birbaşa quraq. Parabolamız deməli 0 verəndə 0. 1 verəndə, mənfi 1 verəndə, müsbət 1 bu nöqtə. 1 verəndə, yenə müsbət 1 bu nöqtə. Mənfi 2 verəndə, 4. 2, mənfi 2-nin kvadratı 4. Bu nöqtə. Müsbət 2 verəndə, yenə 4. Deməli, parabolanı çəkirik. Y bərabərdir 2 nöqtəsi. Burada 1, 2. 2 nöqtəsindən keçən və 2 nöqtəsindən keçən Y-in və X oxuna paralel düz xətt. Bunların kəşfi nöqtələri.
Buradan düşür aşağı. Bu 1'dirsə, bura 1 onda 4, buradan düşür aşağı, mənfi 1 onda 4, mənfi 1 ilə mənfi 2 arasında, bura. X'da 1 ilə 2 arasında, bunun 2 əlli var. X bərabərdir, mənfi 1 onda 4, X bərabərdir 1 onda 4. Keçək C bəndinə dəyərli şagirdlər. X kvadratı üstə gəl 4x bərabərdir 0. X kvadratı bərabərdir 4x. Y bərabərdir x kvadratı. Bir də y bərabərdir 4x. Burada yenə bunun qiymətləri məlum. 4x bu xətti funksiyadır. 2 nöqtə verə, x-a 0 verəndə y-də 0, x-a 1 verəndə 1-i 4-ə vuranda 4. İndi bu qrafikləri quraq. Parabolamız 0 verəndə 0, mənfi 1 verəndə 1 bu nöqtə, 1 verəndə müsbət 1, mənfi 2 verəndə 4 nöqtəsi. Bu da 2 verəndə 0 verəndə 0, demək digərimiz 0 verəndə 0, 1 verəndə x-ə 4 y. 1 verəndə 4, deməli bura. Bu nöqtə, bu 2 nöqtəni çevəndə. Daha doğrusu burada üzr istəyirəm şagirdlər. Burada digər tərəfə keçəndə mənfi 4 x olur. Deməli x kvadratı bərabərdir mənfi 4 x, y mənfi 4 x. X-a 0 verəndə 0, X-a 1 verəndə 1-i mənfi 4-də vuranda mənfi 4. Deməli 0, 0 nöqtəsi 1 verəndə mənfi 4. 1 verəndə mənfi 4, 1, mənfi 4-də bura düşür aşağı. 1, 2, 3, mənfi 4. 1 verəndə mənfi 4 bura. Baxın, bu 2 nöqtəni birləşdiririk. Deməli, bir nöqtə, kəsim nöqtəsi 0, bir nöqtədə gəlir bura mənfi 2, mənfi 3, mənfi 4 olacaq. Mənfi 4. X olacaq mənfi 4. Bir nöqtə 0, bir nöqtə mənfi 4. 0. X bərabərdir 0, X bərabərdir mənfi 4. Keçək dəyərli şagirdlər D bəndinə. X kvadrat üstə gəl 4 bərabərdir 0, X kvadratı bərabərdir 4, mənfi 4, Y bərabərdir X kvadrat, Y bərabərdir mənfi 4. Burada hər ikisinin bəlli, deməli hər ikisinin qrafiki bəlli. Y bərabərdir mənfi 4 bu nöqtədir. Mənfi 4. Mənfi 4 keçir düz xətt bu şəkildə. X oxuna paralel. Burada X kvadratı bu şəkildə paraboladır. Deməli, bunlar kəsişmirlər. Bunlar kəsişmirlərsə, bu tənliyin həllər çoxluğu boş çoxluqdur. Keçək nömrə 3-ə dəyərli şagirdlər. Verilmiş tənliyə, əvvəlcə çevrilmiş tənliyə gətirin və qrafiki üsulla həll edin. A bəndi. 2x kvadratı çıxılsın, 2x çıxılsın, 4 bərabərdir 0. Çevrilmiş kvadrat tənliyi nə deməkdir? X kvadratının qarşısındakı əmsal 1-ə çevrilsin. Bunun üçün hər bir ədi 2-yə bölək. X 2-yə böləndə x kvadratı, bunu 2-yə böləndə çıxılsın, x bunu 2-yə böləndə 2 bərabərdir 0. X kvadratı bərabərdir mənfi x digər tərəfə keçəndə müsbət x, bu da plus 2. Y bərabərdir x kvadratı, y bərabərdir x üstə gəl 2. Bunun verilmiş nöqtələri bəlli, bunun x-ı və y-i. X-a 0 verəndə y 2, x-a 2 verəndə x 2 plus 2 y 4. İndi bu qrafiki quraq. D
Deməli 0 1 mənfi 1 verəndə 1 bu nöqtə 1 verəndə yenə 1 bu nöqtə mənfi 2 verəndə 1 2 3 4 bura 4 nöqtəsi buradan da 2 də verəndə yenə 4 nöqtəsi bunu birləşdirsək x kvadrat 1'e. Diğeri 0, 2 noktası. 0, x'i 0, y'i 2. Bu nokta 2 verende x'a y'i 4. X'i 2 verende y'i 4. Bir de bu nokta. Bu şekilde. Bunların keşme noktaları. 1, 2'dir. X'i 2. Bir de x'ı mənfi 1. Deməli x bərabərdir mənfi 1 kəşf nöqtəsi. Mənfi 1, bir de kəşf nöqtəsi x bərabərdir 2. Mənfi 1 və 2. Keçək B bəndinə dəyərli şagirdlər. Mənfi 2x kvadratı, mənfi 2x kvadratı üstəgəl 4x üstəgəl 6 bərabərdir 0. Hər bir ədini mənfi 2-yə bölək ki, çevrilmiş kvadrat tənliyə çevrilsin. X kvadratı çıxılsın 2, x çıxılsın 3, bərabərdir 0. X kvadratı bərabərdir 2, x üstə gəl 3, bərabərdir 2, x plus 3. Y bərabərdir x kvadratı, y bərabərdir 2, x üstə gəl 3. Bunun nöqtələri məlum, bunun nöqtələrini verək 2 nöqtə, x və y-ə. X'a 1 versək, 1'i 2'ye vuranda 2, 2'nin üstünde 5. X'a 0 versək, 0 ile 3, 0'ı 2'ye vuranda 0, üstünde 3 gələndə 3. Əvvəlcə parabolanı quraq. Bu Y, bu X. Deməli 0 nöqtə, 1 bu nöqtə, mənfi 1 verəndə 1 bura. 1 verəndə 1, mənfi 2 verəndə 2, 3, 4, 2, mənfi 2 verəndə 4, 2 verəndə 2-nin kvadratı yenə 4. Bu şəkildə parabolanı qururuq. Verəndə y 5, 1, 2, 3, 4, 5, 1 verəndə 5. 0 verəndə 3. 0 verəndə 3 bu nöqtə. Deməli bu 2 nöqtədən keçir. Bu 2 nöqtədən keçir. Deməli bu nöqtələrdən biri mənfi 1. Bax kəsişməsi bura gəldi. Biri gələcək. Bunu uzatsaq belə. Bu da 3 nöqtəsi. 1 və mənfi 1 deməli x bərabərdir mənfi 1, x bərabərdir 3 qrafiki soluna bunun həllini tapdıq bu şəkildə. Keçək C bəndinə dəyərli şagirdlər. Mənfi x kvadratı üstə gəl 5 y bərabərdir 4-ə. Bunun əvvəlcə bu x kvadratı bunu belə yazaq. X kvadratı müsbət olmaq üçün mənfiyə vuraq. X kvadratı minus 5x bərabərdir mənfi 4. Buradan da x kvadratı bərabərdir mənfi 5x digər ki, müsbət 5x çıxılsın 4. Y bərabərdir x kvadratı və y bərabərdir 5x çıxılsın 4-ün kəşf nöqtələrini tapasıyıq. Bunun nöqtələri məlum. Buna 2 nöqtə verək. X-a 0 verəndə 5-i 0-a vuranda 0, mənfi 4. 1 versək, 1-i 5-ə vuranda 5, 5-dən 4 çıxanda 1. İndi parabolanı quraq. Qrafiklərin hər ikisini quraq dəyərli şagirdlər. Deməli, birincinin bu 0 verəndə 0, 1 verəndə 1 nöqtəsi, mənfi 1 verəndə 1, 1 verəndə də 1, mənfi 2 verəndə 4. 3, 4. Müsbət 2 verəndə yenə 4. Bu şəkildə. Bu nöqtələrdən
parabolanı keçiririk. 0 verəndə mənfi 4. X-ə 0 verəndə Y mənfi 4. 2, 3, mənfi 4. Bir nöqtəmiz bu. Düz xəttin keçdiyi. Bir nöqtəsi, bir nöqtəsi bu nöqtə. Deməli, bunları birləşdirsək bu şəkildə. Bunları birləşdirib uzatsaq. Deməli, burada 1 verəndə 1 eləyir. Burada 1 verəndə 1 eləyir. Bir nöqtə həlləyib, bir nöqtəsi. X bərabərdir 1. Bir nöqtəsi bunların kəsişməsi gəlib düşəcək 4 nöqtəsinə. 1, 2, 3, bu da 4. Baxın, burada haradasa bunları gəlib kəsişməlidir 4 nöqtəsində. İkinci nöqtəmiz olacaq. X bərabərdir 4. 1 və 4 nöqtələrində bunlar kəsişəcək. Həqiqətən 4 verəndə bura. 4-ün kvadratı 16, 5-i 4-ə vuranda 20, 20-dən 4 çıxanda yenə 16. 1 və 4 qiymətləri olacaq bu kvadratik tənliyin qrafik üsulla həllində tapdığımız cavab. Dəyərli izləyicilərim, 8-in sinif dərsliyinə aid hər bir mövzunu, tapşırıqların həlli yollarını dərsimiz Riyaziyyat kanalı səhifəsindən axtarış verməklə tapa bilərsiniz. Kanalımıza abunə olmağı, paylaşmağı və like etməyi unutmayın. Hər birinizə yeni-yeni nailiyyətlər arzusu ilə sağ olun, sağlıqla qalın.